Direl işlərdən alçıpan, şurupla iş görən qardaşlar, möhtəşəm nə gəldi? Alətlər, mağazinlər hamısı. Direl qoymaq üçün qardaşlar, bax belə bir gözəl, hamısı bir-bir fərqli. Qoydun direliyi belə. Bağladın, yer tam təhlükəsiz, izləyib. Inkondur. Yağ tonunda bax belə bir gözəl məhsulu var eynən. Bunu da qoydum, belə bağladım. Bu da möhtəşəmdir. Bax tam hamısı rahat göstərsin qardaşlarım. Ondan sonra Dine Premium. Bu da səviyyə bir şeydir. Bunu da eynən. Belə qoyursan, bunu da bağlayırsan, yenə təhlükəsiz. Burada da minisi var. Bu da balaca direllərdən qoyub istifadə edə bilərsiniz. Nədir bunlar? Hamısı önlüklər. Bağlayırsınız, direliniz düşmür, sınmır, nasatkası əyilmir. Harda Asimanın usta alətləri mağazasında yaxından göstərdi qardaşlar. Bunlar özüm dördünü taxmışam ki, hansından istəsəniz istifadə edə bilərsiniz. Bax burada yenə gözəl belə önlüklər var, qəlibçi qardaşlarımız üçün. Zəhmətkeş qardaşlar var ya qəlibçi. Onlar da bax belə bağlaya bilər. Kəsərlərini bura qoya bilərlər. Hamısı özəl və gözəl. Allah qardaşlar qorusun. İstidə həqiqətən çox əziyyət çəkirlər o qəlibçi qardaşlar. Kəsərlərini də qoyurlar bura. Bax belə bir dənə şurup yığmağa. Bu da bağlanır remənə. Bu dəri 35 manatdır. Bu 25 manatdır. Bu dəri tərəfdir. 35 manatdır. Bu isə 15 manatdır. Bu da eyni. Yenə belə bağlanır. Şuruplarınızı yığa bilərsiniz. 15 manatdır yenə deyirəm. 35 manat budur, 25 manat budur qardaşlar. 15 manat budur, 15 budur. Bu biraz bahadır, 40 manatdır. Bu da 10 manatdır. Kim istəsə Asimanın usta alətləri dükanında, Zabratın Kuruqunda, Karat Zabrat içərisində, bir də harda Xalqlar Dostluğunda, Laçın Ticarət Mərkəzinin arxasında. Allah sizi var etsin, gəlib bunlardan götürüb faydalana bilərsiniz. Bax belə gözəl, möhtəşəm digər qabları və yaxud şurup qabları. Allah bütün ustalarımızı qorusun. Çalışırıq ki, faydalı, keyfiyyətli məhsullardan gətirək, istifadə eləyəsiniz. Var olun.